Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin fəaliyyəti bu anda sadikliyinin bariz nümunəsidir. Bugün 61 yaşı tamam olan dövlət başçısı Heydər Əliyev kursunu davam etdirərək Azərbaycan torpaqlarının işğaldan azad olunmasına nail oldu. Azərbaycanın həmin bölgələrində indi quruculuq işlərinə də prezident məhz özü başçılıq edir. İlham Əliyev dövlət başçısı olmaqla yanaşı, həm də milli ideyaların həyata keçməsinin lideri olaraq çıxış edir. Dövlət quruculuğu, firavan Azərbaycanın qurulması istiqamətində apardığı siyasi kursda dünya azərbaycanlılarının da probleminə xüsusi diqqət ayırır. Azərbaycan dilini, ənənələrini, mədəniyyətini qoruyub saxlamaq, Azərbaycançılıq prinsiplərinə sadiklik nümunəsi olmaqla Azərbaycan dövlətinin güclənməsi istiqamətində mənsub olduğu nəslin layiqli davamçısı kimi çıxış edir. Bütün bu illər ərzində Azərbaycanın mövqeləri həm dünya siyasi arenasında, həm də ticari, iqtisadi münasibətlər baxımından daha da möhkəmlənib. Azərbaycanın beynəlxalq nüfuzu daha da güclənib və bunun sayəsində tərəfdaşlar ölkəni güclü, müstəqil və etibarlı oyunçu kimi qəbul edir. Heç şübhəsiz ki, Azərbaycanın əldə etdiyi uğurlar tarixi qələbəmiz Prezident İlham Əliyevin həyata keçirdiyi uğurlu daxili və xarici siyasətin nəticəsidir. Azərbaycan adına gördüyünüz işlərdə sizə uğurlar arzulayırıq. Doğum gününüz mübarək, cənab Prezident.